əksinə öz sözünü demək lazımdır. O qərəzli yanaşmanı ifşa eləmək lazımdır. Necə ki, mən bunu edirəm daima. Və kifayət qədər faktlar var. Bunu demək üçün siyasətçi olmaq lazım deyil. Adi vətəndaş bunu görür televiziyada. Baxın, görün, bizə demokratiyadan dərs vermək istəyənlər hansı cinayətlər törədirlər. Xalqın gözü qarşısında, dünyanın gözü qarşısında, bir ölkədə yox, iki ölkədə yox, demək olar ki, bu indi bizi tənqid etmək istəyən məkanda kütləvi hal alıbdır. Müsəlman miqrantlarına qarşı baxın, necə münasibət göstərilir. İtlərlə onları əzirlər, qəfəsə salırlar, qəfəsə 21-ci əsrdə və orada sonra yemək parçaları atırlar, heyvan kimi. Budur bu münasibət. İndi də bütün vasitələrdən istifadə edib onları əzmək fikrindədir. Bəs o miqrantlar hardan yarandı? Nə üçün onlar yarandı? Nəyə görə öz ölkələrini tərk etdilər? Kim onların ölkələrinə basqın etdi? Kim o ölkələri məhv etdi? Kim sabitliyi pozdu? Kim milyonlarla qaçqının yaranmasına səbəbkar oldu? Ona görə kim bunu edibsə, qoy onun acısını da çəksin. Onları didərgin salanlar gəlsinlər, onlara sahib çıxsınlar. Зеленский признал, что западные партнеры фактически его предали и оказывают стране поддержку только на словах. Bütün bunları demək lazımdır. Mən bax bugün bu kürsüdən bunu deyirəm. Açıq, heç kimdən çəkinmədən. Çünki mən haqlıyam və həqiqətə qarşı heç kim heç nə deyə bilməz. Əlbəttə, bu sözlərdən sonra bax görərsiniz. Bir neçə gündən sonra yenə çirkin məqalələr çıxacaq. Yenə hansısa bir qondarma, təşkilat, nəsə bəyanat verəcək ki, Azərbaycanda o pisdir, bu pisdir. Eybi yoxdur, qoy desinlər. Amma biz bu həqiqətləri deməsək, sabah bu bizim başımızda sınacaq. Ona görə bunu deməliyik və siz də deməlisiniz. Və bütün deputatlara mən deyirəm, heç bir sövdələşməyə gedmək olmaz. Beynəlxalq təşkilatlarla işləmək lazımdır, biz də işləyirik. Onca bizim marallarımız var və kifayət qədər argumentlərimiz var. Ona görə mən sizi bu mübarizəyə çağırıram. Həm Avropa Şurasında, həm ATƏT Parlament Assambleyasında, həm bütün başqa təşkilatlarda.